Dünyada koronavirus pandemiyası yaranıb və bu pandemiya ən çox ziyan verdiyi sahələrdən biri də ekologiyadır. Bir çox ekspertlər bu pandemiyanı bioloji silah adlandırır. Sizin fikrinizcə koronavirus dünyada yaradılmış növbəti bioloji silahdır mı? Bioloji silahdır, bəli. Mən təsdiq edirəm. Bu barədə mən 3 illərdə, 4 illərdə bərabər ancaq koronavirusla yox, ancaq digər problemlə mənim ki, qlobal istiləşmədir. Bu, deyərdim ki, çirkin siyasi oyunlar gedir. Ekoloji oyunlar. Milləti diz üstə çöktürmək üçün, dövlətləri diz üstə çöktürmək üçün, dövlətləri kimsə bir nəfər oturub idarə eləməlidir. Götürür koronavirusu. Necə oldu ki, bütün dünyada eyni bir siyasət həyata keçirildi. Cəmaatı evdə otuzdurmaq, müəssisələri bağlamaq. Bu nə deməkdir? Bu o deməkdir ki, tamamilə kasıb olan dövlətləri diz üstə çöktürmək və onları məhv etmək. Koronavirus hal-hazırda da kənd təsərrüfatına xeyli sayda ziyan vurur. Azərbaycanda da xüsusi rejim karantin vəziyyəti elan olunduğu üçün kəndlilər də, yəni kənd təsərrüfatına elə də məşğul ola bilmirlər. Yəni kəndi nə etsin bu halda? Söhbət olunur ki, əgər doğrudan da koronavirusda sərəncam verilib ki, hamısı evdə otursun. Evdən şöyle çıxmasınlar. Bu təkcə şəhər sakinlərinə aiddir, kənd sakinlərinə aiddir. Bütün dövlət sakinlərinə aiddir. Ona görə kənddə onlar çıxa bilmir. Ancaq ona baxmayaraq kənddə camma çıxır. Çıxırsa, əgər su idarəsi işləmirsə, əgər çaylardan suyu götürüb su varmaya bıraxa bilmirlərsə, oran qurumları işləmirlərsə, kənd cəmaatı çölə çıxdı, nə qayracaq. Mən görənləri, misal üçün, rayonlar nədər, saatli, nə sabir abadına. Onlar deyirlər ki, biz çöllərdəyik, səhərin açmada çöllərdəyik, işləyirik. Yoxsa acından qırlar. Bax, bu var, söhbət bununla gedir. Kimsəsə varsa, imkan varsa su varmağa su varırlar. Ancaq son dövrlərdə cənab prezidentin yadınızda keçən ayıqda deyəsəndə sərəncam vermişdi. 47 dənə də arsen qurları qazmağa, kənd təsərrüfatı inkişaf etdirmək üçün. İndi son dövrdə, bax, belə ki, Azərbaycan neft-qaz dövlətidir. Bazarı onu çıxartıb o ilə dolandırırdı. Cəmat prezident gördü ki, təkcə o ilə dolandırmaq olmayacaq. Ona təzir göstərək görsün, neftin qiyməti 22 manata düşdü. 22 dollara düşdü. Bu tamamilə diz-dizsə çöktürməkdir. İqtisadi oyunlar gedir. Bu vəri dövlətlər var. Ona görə də ki, cənab prezident sənəcəm ilə ki, kənd zarısını inkişaf etdirmək, arsen quyuları qazdırmaq və əhalini, oradakı olan əhalini həm içməli suyunu, həm də suvarma suyunu təmin etmək. Hal-hazırda xüsusi rejim karantin vəziyyəti elan olunduğu üçün, həm də su problemlərinin olduğu üçün insanlar qeyd etdi ki, əkin-biçinlə məşğul ola bilmirlər. Və bu da istər-istəməz meyvə-tərəvəzin qiymətinə təsir edəcəkmi? Sözsüz. Əgər əkin sahələri bomboş qalırsa, kənd sakinləri onu istifadə edə bilmirlərsə, qiymətlər qalxacaq. Qiymətlər elə qalır. Cənab prezidentin verdiyi sərəncamla ki, pensiyanı qaldırsın, 10-15% qiymətlər əkin sahələrdə, mağazalarda 100-200% qalxır. Həmən bu koronavirusda kənd təsərrüfatı üçün bir oyundur. Mən məsələ deyim, bu yaxınlarda təzə mənə zənglər müraciət edir, yetirmə məlif çəyirtkələr hücum edir. Kim nə bilir ki, çəyirtkələr gələcək? Bu nə deməkdir? Bu bir oyundur ki, qiymətləri qaldırsınlar, kənd təsərrüfat məhsullarının qiymətlərini qaldırsınlar. Görmürüz, bir mağazin var da. Görün, baxın, görün, pomidor 4 manat, 5 manat pomidor olur, çürük pomidordur. Bu nə deməkdir? Biz ona kim nəzarət edir? Niyə nəzarətsiz qoyub? Cənab prezident sərəncam verirsə, onun məmurları niyə nəzarət eləmirlər? Bir sıra rayonlarda su problemi olduğu üçün insanlar əkin-biçinlə məşğul ola bilmirlər. Bu problemi necə aradan qaldırmaq olar? Çox asandır. Mənim yanındadır 2014-cü ildən bəri cənab prezidentin harasa 4 dənə sərəncamı var. Regionları suvarma suyu ilə təmin etmək üçün, içməli suyu ilə təmin etmək üçün arsen quyularının qazılması. O sərəncamlar verilib, 70 arsen quyusu bir qazıldı, 82 bir qazıldı, 35 bir qazıldı, son dövrdə də 27 arsen quyusunun qazılmasına sərəncam verilib.
Arslan Quluyunun qazılması, sərəncam veribsiz, mən onlar yerinə yetirilib. Söhbət onları ki, onlara kim nəzarət eləyir? Nəyə görə cəmaati, cənab prezidenti, əgər bunu öyrənibsə, eləyibsə, deyir ki, orada, həm hər hansı bir regionda 14 Arslan Quluyusu bütün o regionu təmin edəcəksə, əgər bu hesablanılıb, verilibsə, cənab prezident sərəncam veribsə, nəyə görə təmin edə bilmir o regionu suyla? Deməli, burada başqa oyunlar gedir. Qiymətlər, kənd azad məhsullarının qiymətlərini qaldırmaq üçün əkin sahələrini bomboş saxlayırlar, imkan verirlər kəndlilərə öz sahələrini istifadə eləsinlər. Onları susuz qoyurlar. Ona görə də mən deyirdim ki, çox dövrlərdə də bəzi bizim mütəxəssislərimiz, dırnaq arası mən deyirdim alimlərimizə, biraz çıxış edirlər ki, Azərbaycanın su problemi qonşu dövlətlərdən asılıdır. Qonşu dövlətlərin Azərbaycan su problemi 40% azdır. Arazdan Kür arasında, bir də Samur çayı. Ancaq söhbət olunur ki, Azərbaycanda 8384 dənə çayımız var. 15 kilometrdən tutmuş, 35-200 kilometrə qədər uzunluğunda. Əgər o çaylar varsa, yay vaxtı o çaylar quruyursa, o demək deyil ki, o çayın yan torbağının altında o çayın çay getmir. Çay var. Yəni, yeraltı sularımız, yerisi sularımız səbiyyətdən coğrafiyyəndə onu biz öyrənmişik. Sıfırdan %1% təşkil edirsə, bütün dünyada yerüstü çayların sıfırdan onda %1% təşkil edirsə, yerin altında 2% təşkil edir. Görün, nə qədər çoxdur, fərq var. Ona görə də istifadə edirlər Arslan Quluyundan. Deyirlər ki, yerin altında, yerin üstündə olan okeanda, sakit okeanlarda o boyda okeanların bərabər 3 o qədər, 5 o qədər artıq yerin altında sular var. Ona gəlib çatmaq lazımdır. Ona ehtiyac yoxdur. Bizim sularımız həddən artıq çoxdur. Əgər 8 min, nə qədər 3 min həssət dötməzə dediyim yeraltı sular varsa, deməli, su ilə Azərbaycan özünü təmin edə bilər. Əgər BMT-nin verdiyi məlumatına görə, Azərbaycan su problemi ilə qədər 84-cü yerdə gedir. 123-cü yerdə gedir. Bizdən səbədə 78 dənə dövlət var ki, hansılar ki, su körlüğü çəkdilər. Azərbaycan su körlüğü çəkmir. Azərbaycanda su körlüğünü yaradan bəzi məmurlardırlar.